Salman Mümtaz küçəsi Qoxmu körpüsü ilə Heydər Əliyev prospektinin kəsişməsi Şəkidə sürücüləri çaşbaş salan yollardandır. Əlbəttə, yol hərəkəti qaydalarından az çox anlayışı olanlar üçün yox. Çünki dairəvi yolda hərəkət qaydası bəllidir. Xüsusən də dairəvi yol nişanı olduğu halda yol dairədə hərəkət edən sürücüyə verilməlidir. Ancaq bəzi sürücülər dairəyə girdikdən sonra Salman Mümtaz və Qoxmu körpüsü istiqamətindən gələn avtomobilləri irəli buraxırlar. Belə deyək də, dairəyə girmiş, dairədə hərəkətdə olan nəqliyyat vasitələrinə yol verməlidirlər. Ona görə ki, onların qarşısında hər tərəfdən gələn, dörd bir tərəfdən də gəldikdə dairəvi hərəkət nişanı var və əlavə heç bir üstünlük nişanları, əlavə göstərici nişanlar yoxdur. Əlbəttə, sürücülərin adət etdiyi sağdan gələni buraxmaq qaydası dairəvi yol nişanı olan yollarda öz mahiyyətini itirir. Sürücülərin səriştəsizliyi isə elə çəkiliş zamanında özünü göstərdi. Sağdan gələn maşını buraxmalıyam. Buradan da girərməyə buraxmalıyam əslində. Qarşıda quruq işarəsi varsa, quruqda hərəkətdən üstünlüyə malikdir. Əgər quruq işarəsi yoxdursa, mən üstünlüyə malikəm, mənə yol vermədilər. Əgər yol vermədiyi şəkildə inzibati xətalar məcəlləsinin 151-ci maddəsi ilə 60 manat dəyərində protokol tərtib olunur, inzibati qaydada protokol tərtib olunur və 3 bal sürücülük vəsiqəsinə əlavə olunur. Şəkinin Məmməd Əmin Rəsulzadə küçəsi ilə Axundo prospektinin kəsişdiyi ərazidə də bu cür problem yaşanır. Belə ki, Məmməd Əmin Rəsulzadə küçəsi tərəfdən Azadlıq meydanına giriş qadağandır. Burada yolun hər iki tərəfində istiqamətin məcburi düzünə və girişin qadağan olmasını göstərən nişanlar da var. Ancaq buna baxmayaraq, bəzi sürücülər bu nişanları yenə görməzdən gəlir. Giriş yol nişanı ilə tənzimlənirsə, yol nişanı düzünə hərəkət istiqaməti verirsə, həmin yol nişanı tələbi pozulursa, 151-ci maddənə 40 manat miqdarında da həmin şəxs sürücü cərimə olunur. Analoji hal Şəki polis şöbəsinin qarşısında da yaşanır. İdarənin qarşısından keçən yolun hər bir başına giriş qadağandır nişanı qoyulmasına baxmayaraq, əksər sürücülər buna fikir vermir. Həmin yerdə reydlər keçirilir dövlət yol polisinin əməkdaşları tərəfindən. Yəni, tüm şəxslərə həmin yerdə inzibati protokollar tərtib olunur, 60 manat 3 bal miqdarında da cərimə olunur. Görünür, nişanlara riayət etmədən avtomobil idarə etmək sürücülər üçün daha əlverişlidir. Ancaq unutmaq lazım deyil ki, bu nişanları məhz sizin və piyadaların təhlükəsizliyi üçün qoyublar. Gülşən Aslanova, Məmməd Məmmədov, İmran Rəsulzadə, Kanal İS Xəbər.